Mektubu da var. Sen niye kalktın? Ben başa düşen bu niye kalktı? Cemaatin gününü sen niye okumaksın? Haberim oldu ona göre. Sana gelmiyor be, Ülker'e geleyim. Haberim oldu da Ülker'e gelmiyor. Ülker'e ben düzelttirmişim. Hardan bilir bu? Soğlansan sen. Oku yakşala, alam, oku görek. Haberim oldu da. Neden haberin oldu? Mene... Sen de bazı müğeller kimi gül gönderttirirsen özüve, haberin oldu. Ya, ya. Bu bilirsiniz musiqin kodunu alsınlar deyəcəm. Mən aga şey bu bizim Funda xanımın mənə çiçəkləridir. Funda xanımın bizim nə qəşəng çiçəklərdir. Çox sağ ol Funda xanım, təşəkkür edirəm. Bunun məqsədi də yəqin sizə deyiblər nəyə görə göndərib. Deməyiblər. Mənə artıq demək olar ki 2 həftəyə qızıl kupon gəlir. 1 milyonu YouTube kanalında keçdiyim üçün qızıl kupon gəlir. İlk dəfə Üzeyrə verilib, ikinci mənə verilir. Gümüş kuponu 2018-də ilk dəfə mən almışam Amerikadan göndərilən. Sonra Üzeyrə aldı gümüş kuponu. Sonra birinci qızıl kuponu Üzeyrə aldı. İndi isə mənə gəlir. Buton. Yəni mən buton kupon deyirəm onu. Niyə? Çünki hər zaman onun içi boşdur, amma üzəri qızıldı. Çox nazik bir. Onu o boyda verməzlər axı bizə. Bir də ki, 4 mahnımız 2-3 həftədir ki, trenddə öz yerini tutub saxlayır. Buna görə çox sağ ol deyirəm. Təbriklər. Və şahanəmə təşəkkür edirəm. Təbriklər.